Xəbər verdiyimiz kimi Azərbaycan Qızılay Para Cəmiyyəti Qarabağda yaşayan erməni əsilli sakinlərə humanitar yardım göndərdi, lakin Xankəndidəki separatçılar yardımdan imtina elədi. Hətta bununla bağlı etiraz aksiyası keçirən separatçılar Ağdam-Əsgəran yolunu beton bloklarla bağladılar. Elə paytaxt sakinlərinə bu suallarla müraciət eləyəcəyik. Onlar belə bir gedişat gözləyirdilərmi? Və yaxud da baş verən gedişat nəyi göstərir? Ruslar niyə yolu məftillə kəsdilər? Bu cür gedişatlar nədən xəbər verir və ən əsası toqquşma ehtimalı gözlənilirmi? Yardımı nə göndərirsən ki, erməniyə o da atxaz edir, imtina edir. Düz demirəm. Yardım öz millətimizdən o qədər, türklərdən o qədər ehtiyac olanlar var ki, göndər Türkiyəyə. Uzqar kəndlərdə əziyyət çəkənlər var. Düz demirəm bəlkə. Erməni nə yardım? Beynəlxalq ictimaiyyətə bundan sonra mesajda nəyə lazımdır? Nə qədər veriləcək bu mesaj? Bir tərəfli bunu bir işdən qutarmaq lazımdır. Buna son qoymaq lazımdır. Humanitar yardım göndər, nə bilim, buna vətəndaşlıq ver, nə və boş söhbət damısı. Rədd edib çıxartmaq lazımdır amca Xankəndindən. Torpaq bizim, vətən bizim. Sən hansı etiraz sen deyəsən? Mənim torpağımda oturmuşsan, etiraz edirsən ki, mən hələ bir humanitar yardımı da geri göndərir. Bu gedişatlar hansısa bir toqquşmanın ola bilməyinə görə... Ola bilər təzdən, müharibə ola bilər. Mən elə bilirəm ki, olacaq. Türkün canı sağ olsun, Türk yanıb aramızda 10 dənə müharibə olsun, qırıb tökəcəyik hamısı. Onda Türkün torpağından çıxsınlar. Nə otururlar vətənimizdə? Düz deyək, öz torpağımızda olan ermənilərə bizi hörmət eləyərik, biz qədər deyilik. Amma onlar görür, həmişə onlar tərəfdən mənfi cavab alınır. Erməni xalqı özü məncə bizdə yaşayanlar eləməz. Onlar ola bilsin ki, içindəki yaşayan bəzi qüvvələrin qorxusundan, quldur dəstələr var, nə bilim, təxribat yaradan, yəqin ki, onların qorxusundan eləyə bilmirlər. Toqquşmadır ki, təxribat yaradanlar həmişə eləyərdir. Amma nə qədər olmuşsa, nə bilim, dövlətimizə inanırıq. Sizcə belə bir gedişatı gözləyirdiniz? Yox. Müharibə təhlükəsi gözləyirsiniz? Onlardan həmişə təhlükəli gözləyirik. Ona görə onlar yaxşı millət deyil. Nax yerə. Göndərməməli? Yox. Onlara heç bir zibilimiz də deyil. Yəni, layiq deyil. Amma qəbul eləmədilər. Gözləyirdiniz belə bir şey? Eləməsinlər. Onların 200-lü siyasətidir. Yəni, deyirsiniz, qəbul eləməməyin arasında hansısa bir plan var? 100%. Bəs ümumiyyətlə, etiraz aksiyaları keçirilir, yolu bağlayır ruslar. Yəni, müharibə ehtimalı var mı? Nə düşünürsünüz? Toqquşma ola bilər mi sizcə? Yox, inanmıram. Deyirsə, sülh yolu ilə həll olar? Yəqin ki. Erməni ölmürmü yardımla ötəri? Dədəm gör haqqı, erməni bir dəqiqə bəri bax. Ölmürmü qardaş yardımla ötəri? Niyə qəbul eləmədi? Haydi, indi baxır da, nə yoluna, yurduna, nənə. Deyirsiniz, bu özü də bir plan idi, oyun? Haydi, oyunlar, indi elə püşüm-püşüm eləyir cəmadı. Hansısa bir aksiyalar keçirilir, üsyanlar olur? Yəni, siz gözləyirsiniz müharibə? Müharibə bizi istat eləyənməz dərlər. İntihazı da biz hürmət eləyirik də onlara. Ama toqquşma gözləyirsiniz. Hə də indi baxırdana da indi ağın çıxardandan sonra dəmir yumruq. Hə, yumruqlamaq lazımdır. Onlar ki, Laçından istəyirlər də. İndi məqsəd nədir bilmirəm. Mən valla başa düşünürəm. Ağdamdan niyə qəbul eləmirlər, oradan qəbul eləyirlər. Niyə xeyri var? Fransızdan gəlir ona görə, hə? Hətlər ki, Fransızdan gəldi. Onsuz da onu yoxlayacaqlar da. Yoxlamamız bıraxmayacaqlar ki, sənə fərqi nədir, adamdan ya buradan. Toqquşma gözləyirsinizmi? Yəni, baş verən bu aksiyalar. Çünki Xankəndidə hakimiyyətin özünə qarşı da üsyanlar var, bizə qarşı da etirazlar var. Kiçik bir atışmalar ola bilər. Var, onlar deyəndə həmişə var da bu. Bu davam edə bilər. Amma inanmıram ki, Böyük bir qəsli müharibə, mən inanmıram. Bunların silahı yox, əsərləri də yox. Var ya, az qalıb. Arvatları göndərəcəklər. Paşıların arvatı getdi bir dəvə. 500 mənə qadınla getdi. Bir həftən sonra qayıtdı geri. O 44 gündə oldu ya, onlar da. Paşıların arvatı öz dəsizlərlə getdi. Nə oldu, axırı nə oldu? Öyle bir yere girmirlər, bunlar. Arvatları qabaqlara verirlər. Düşmən də o əlbəttə ki qəbul edir. O onsuz da bilirdi ki qəbul eləməyəcəklər. Bizə istəyirəm odur ki müharibə olmasın. Daha anamız göz yaşlı qalmasın. Sülh yolu ilə vəziyyət xeyir. Sülh yolu ilə olsun. Bəli, əlbəttə ki.